Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mürselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd, aziz, mühterem kardeşler. Alemlerin Rabbi olan Allah'a sonsuz hem senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine, kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereket olsun. Değerli kardeşler, en birinci meclisimizin sebepkarı olan kardeşimizi, evladının dünyaya gelmesi münasebetiyle tebrik edirik. Allah subhanahu ve teala onun evladını salih evlatlardan etsin. Allah subhanahu ve teala onun evladına bereket versin. Xeyir üzərində, yaxşı, faydalı ömür üzərində yaşamağı müvəffəq eləsin. Allah Teala o övladı qiyamət günü valideynlərinin başına qızıldan da parlaq tac qoyan övladlardan etsin. Əz qardaşlarım, Allah Subhanahu ve Teala'nın bu dünyada insana olan nimetleri sonsuzdur. Allah Teala İstər insan əməli salih olsun, istər günahkar olsun, istər mümin olsun, istər kafir olsun, ona ruzilərini bol-bol verir, ihsan edir, yedirdir, içirdir, geyindirir, xəstələndikdə şəfa verir, həyata gətirir, vaxtıcıdan da onun canını alır, nimətləri sonsuzdur. Allah Teala bir nimət var ki, ancaq onu sevdiği bəndələrinə verir. İstədiyi, saydığı, üstün etdiyi bəndələrinə verir. Necə ki Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur, Allah Teala dünyanı, onun içərisində olanları sevdiyinə də verir, sevmədiyinə də verir. Amma imanı, İslamı ancaq sevdiyi şəxsə verir. İmanı, Allah Teala'ya iman gətirməyi, onun əmirləri ilə oturub durub yaşamağı, onun qadağalarından çəkinməyi, qadağaları ilə özün arasına sədd qoymağı Allah Teala yalnız sevdiyi şəxsə müvəffəq edir. Onun üçün asanlaşdırır. İman neməti bu dünyada insana bəxş olunan ən böyük, ən əzəmətli nemətdir. İmandan böyük, üstün nemət yoxdur. Həqiqi həyat sahibi Allah'a iman gətirən insandır. O həqiqətən də yaşayır. Bədbəxt insan isə, nemətlərdən məhrum qalan insan isə, dünyada ziyan içərisində olan insan isə, Allah'a iman gətirməyən, Allah'a inanmayan insandır. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, Ya eyyuhəlləzine əmənu, istəcibu lillahi və lirrasuli, izə dəakum, لِمَا يُحْيِيكُمْ Ey iman getirenler, Allah'ın Resulü sizi Allah'a ve onun elçisinin emirlerine, buyruqlarına davet eden zaman içerisinde hakiki hayat olan bu davete cevap verin. Çağrışını kabul edin. Hakikaten de Allah'a iman getirmek en azametli, en büyük nimettir. Bu imanın tərifi vardır. İman sözü ərəb dili lüğətdə mənası inanmaq deməkdir. İman gətirmək, yəni inanmaq, təsdiqləmək, doğrulamaq deməkdir. Şəriətdəki mənası isə iman qəlb ilə inanmaq, dil ilə söyləmək, üzvlər ilə isə əməl etmək deməkdir. İmanın tərifi budur. İnsan qəlbində Allaha inanır, Allahın onun üzərinə fərz etdiyi şeylərə inanır, təsdiqləyir, etiqad edir, bunu dili ilə söyləyir, Allahım sənə iman gətirdim, Allahım sənin mələklərinə, kitablarına, peyğəmbərlərinə, ahirət gününə, öldükdən sonra dirilməyə, qəbirdə əzabın olmasına, qədərin xeyrinə və şərrinə, İman gətirdim. Dili ilə söyləyir. Sonra bunu əməllərində göstərir.
İman Allah'a ibadet ve itaat etmek ile artır. O kadar artır, o kadar artır ki İmam Ahmed ibn Hanbel rahimahullah deyir, dağlardan da büyük olur. Dağlardan da uca olur. Günahlar, asilikler ise o kadar azalır, o kadar azalır ki zerreden de balaca olur. İman artır ve azalır. İmanın şöbeleri vardır. Tek bir şey olmayıp onun şöbeleri vardır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki imanın 70 ve bir nece şöbesi var. İmanın en uza şöbesi La ilahe illallah kelimesidir. En aşağı şöbesi ise insanlara eziyet veren bir şeyi götürüp yoldan kenara koymak. Heyalı olmak, aburru olmak da imandan bir şöbedir. Bu hadis onu gösterir ki imanın şöbeleri vardır. Sonra imanın rükunları, esasları vardır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, imanın esasları Allah'a iman getirmek, onun meleklerine iman getirmek, onun peygamberlerine iman getirmek, onun kitaplarına iman getirmek, ahiret gününe iman getirmek, kaderin hayrına ve şerrine iman getirmek. Bu imanın müxtəsər, yığcam tərifidir. İman artıb azaldığı kimi həmçinin güclənir, zəifləyir də. Necə ki Allah Resulü sallallahu aleyhi ve sellem sünnədə imanı gücləndirən əməllər haqqında xəbər verir. Eləcə də imanı nə zəifləşdirir, onlar haqqında xəbər verir. Məsələn, insanın imanını gücləndirən əməllərdən faydalı işlər görmək, xeyir əməllər etmək, bu zaman insanın imanı güclənir. Əxlaqlı, ədəbli olmaq. Zəiflədən işlər isə bir günah görəndə ona mani olmamaq. Görürsən ki, bir nəfər günah iş görür, ona nə əlünlə mani olmursan, nə sözlə demirsən ki, etmə, nə də qəlbində inkar edirsən, bu da imanın ən zəif nöqtəsidir. Həmsinin iman təzələnir, köhnəlir. Təzələnir, köhnəlir. Bunlar hamısı əhl-i sünnə və cəmaatın imana verdiyi tərifdir. İman artır, azalır. İman güclənir və zəifləyir. İman təzələnir və köhnənir. Ki, bugünkü mövzumuz da Allah Resulü sallallahu aleyhi və səlləmin imanın təzələnməsi haqqında bizə etmiş olduğu nəsiyyətidir. Abdullah ibn Amr ibn Aslan, məşhur sahabə, Allah ondan vatasından razı olsun. Rəvayət onunla hədisdə deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demişdir. İnnel imana layahluqu fi cawfi ahadikum kema yahluqu thawbul cadid. Sizin köksünüzdə olan iman təzə paltarın köhnəldiyi kimi köhnənir. Fes'alullaha en yujaddidal imana fi qulubikum. Allah'tan qəlblərinizdə olan imanı təzələməsini istəyin. Dəyərli qardaşlarım, bu hədis alimlər buyururlar ki, səhih hədislərdəndir. Allah Resulü sallallahu aleyhi ve sellemlə rəvayət olunan səhih doğru hədislərdəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem ən birinci bizlərə imanı təzələməkdən xəbər verir. Söyləyir ki, köksünüzdə olan iman təzə paltarın köhnəldiyi kimi köhnəlir. İmanı köhnəldən nədir? Cavab, günahlar. Asiliklər, xeyir işlərdən uzaq durmaq. Həmçinin asilik olan, xeyir işlərdən qeyri məclislərdə oturub durmaq. Günah olan yerdə, ondan sonra asilik olan yerdə, xeyirli olmayan insanlar ilə oturub durmaq. Bu zaman insanın imanı həm zəifləyir, həm azalır, həm də o iman başlayır köhnəlməyə. Asiliklər, günahlar ilə, bir də asiliklər və günahlar olan məclislərdə iştirak etmək ilə insan imanın ciddiliyini itirir. Əzəmətin, faydasını itirir. Necə ki, təzə paltar köhnəldiyi kimi. Allah Resulü sallallahu aleyhi ve sellem bizə imanın köhnəlməsini elə bir məsəllə nümunə çəkir ki,
təzə paltarın köhnəldiyi kimi. Nə üçün? Ona görə ki, insan təzə paltar alanda ona çox fikir verir. Ütüsünə, səliqəsinə, səhmanına, üzərinə bir ləkə düşməməsinə, təzə paltar alanda, nəinki təzə paltar alanda, hətta təzə bir telefon alanda, mini alanda, təzə ev alanda, istəyir ki, hər şey dörd-dörd olsun. Razı deyil ki, ona nəsə bir toz bir ləkə düşsün. Necə ki, sən təzə paltarını köhnəlməkdən qoruyursan, ləkədən, zərərli şeylərdən qoruyursan, imanı da o cür qoruyub saxlamalısan. O cür qoruyub, möhkəm saxlamalısan. Yaxşı, bu iman köhnələn zaman nə eləmək lazımdır? Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Allahdan istəyin ki, qəlblərinizdə olan imanı təzələsin. Yəni, Allahım, mənim qəlbimdə olan imanımı artır. Mənim qəlbimdə olan imanımı gücləndir. Mənim qəlbimdə olan imanımı təzələ. Allaha dua edib, Allahdan istəməsi. Dua hər bir xeyrin, hər bir faydalı işin açarıdır. İnsan bu həyatda nəyə nail olmaq istəyirsə, nəyə çatmaq istəyirsə, ən birinci görəcəyi iş, o arzuladığı, o istədiyi şeyin sahibindən onu istəmək. Alimlərdən Mutraf İbn Abdillah Rahimahullah deyir ki, mən xeyir əməllər haqqında düşündüm, fikirləşdim. Gördüm ki, namaz xeyir əməldir, oruc xeyir əməldir, sədəqə xeyir əməldir, elm öyrənmək xeyir əməldir. Bunların da hamısı Allahın əlindədir. Hamısı Allahın əlindədir. Başa düşdüm ki, bu xeyir əməllərə nail olmaq üçün gərək mən duaya sarılam. Verəndən onu bizlərə, nəsib eləyəndən, bəxş eləyəndən onu istəmək. Namaz mı qılmaq istəyirsən? Allahım məni namaz qılmağa müvəffəq et. Məni namaz qılanlardan et. Şirkdən mi uzaq durmaq istəyirsən? Allahım məni şirkdən uzaq elə. Ailəmi günahlardan şirkdən uzaq elə. Baxın peyğəmbərlərin duasına. Rabbi ğfir li və li əxi. Musa aleyhisselamın duası. Allahım məni və əximi. Harunu bağışla. Rabbi şirah li sadri. وَيَسِّرْ لِي أَمْرِي وَحْلُ الْعُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي Allah'ım, sinəmi genişləndir. Bu yükü, bu peyğəmbərlik vəzifəsini daşıya bilir. İşimi asanlaşdır, yüngülləşdir. Dilimdə olan düyümü az ki, insanlar mənim danışığımı başa düşsünlər. Dərk eləsinlər, sənin dinini onlara izah eləyə bilim. وَجِعَلِّي وَزِيرًا مِنْ أَهْلِي Öz ailəmdən mənə bir köməkçi təyin et. Harun əxi, qardaşım Harunu mənə köməkçi et. Baxın, peyğəmbərlər Allahdan istəyirlər. Nəyə nail olmaq istəyirlərsə? İbrahim aleyhissalamın duası. Rabbi cəalni muqimə salati və min zürriyyəti. Ey Rəbbim, məni və nəslimi namaz qılanlardan et. Və cünubni və bəniyyə ən nə'budəl əsnəm. Məni və övladlarımı şirkdən, bütlərə ibadət etməkdən qoru. Çoxdur belə Quran-ı Kerimdə dualar. Əvvəlindən axırına qədər Allah Taala bizə öyrədir ki, hansı xeyirlərə çatmaq istəyirsənsə, Allahdan istə, Allaha dua elə. Nədən ki, uzaqlaşmaq istəyirsən, Allaha dua et ki, Allahım, məni o əməldən uzaq et. O əməli də məndən uzaq elə. Allahım, necə ki, məşriqlə məğribin arasın uzaq eləmisən, mənlə də günahların arasın o şəkildə uzaq et Allahdan istəməsi. Əz qardaşlarım, məqam çox əzəmətli bir məqamdır. İman məqamı. Allaha sadiq, ixlasla, səmimi qəlbdən iman gətirmək. Və insanın da hər zaman Allahdan imanını artırmasını istəməsi, imanını güclü etməsini istəməsi, imanını təzələməsini istəməsi onu Allah yanında hörmətli eləyir. Allah yanında dərəcəsi məqamını artırır duası səbəbi ilə, sonra o istədiyi, tələb etdiyi neyməti onda güclü qüvvətli edir. İnsan hər halda xeyir içərisindədir. Zəyib sənsən, az olan sənsən,
Çöhnelmiş iman sahibi sensin. Ama elü kaldırıp diyorsan ki Allah'ım imanımı artır. Allah'ım imanımı güçlü et. Bu zaman Allah yanında hürmetin artır. Hele duan sebebiyle. قُلْ مَا يَعْبَعُ بِكُمْ رَبِّي لَوْلَا دُعَاءُكُمْ. Eğer dua etmeyiniz olmasaydı Allah yanında hürmetiniz olmazdı. Dua sebebiyle insanın hürmeti artır. İkinci, o istediği şeyi Allah Teala ona verir. Az evvel zayıf iman sahibi olan şəxs az sonra Allah yanında hürmetli insana çevrilir. Üstelik o zayıf olanı Allah Teala güclü edir. Az olanı artırır. Köhne olanı Allah Teala tezeleyir. Uza Allah buyurur: "Yuthabbitu Allahu allazina amanu bil qawli thabiti fil hayati dunya ve fil ahireh." Allah Teala sabit kelime ile, iman kelimesi ile müminleri hem bu dünyada sabit güclü eləyir, ayaqlarını möhkəm eləyir, hem de ahirette. O sıxıntılı, o əzəmətli gündə, ağrılı, acılı imtihan günündə iman əhlini sabit eləyir. İman kəlməsinin də adı La İlahe İllallah kəlməsidir. La İlahe İllallah Allaha iman gətirmə kəlməsidir. La İlahe İllallah imanın ən uca şöbəsidir. Allah Teala bu kəlmə ilə insanı həm bu dünyada qoruyur, saxlayır, həm də ahirətdə qoruyur, saxlayır. İnsan mütləq bu uğurda çalışmalıdır. Daima dualarında faydalı şeyleri isteyen zaman imanın artmağını istemeyi de Allah'tan istemelidir. Rabbi zidni ilmen. Allah'ım ilmimi artır. Allah'ım imanımı artır. Allah'ım mene salih emeller bəxş et. Allah Teala buyurur ki, geç tez insana o istediği verilecek. Sen eğer dua eləmək yoluna çıxmışsansa, artık dua eləyirsənsə, arxayın ol. Yəqin ol ki, Allah Teala sənin üçün xeyir istəyir. Ona görə ki, səni dua etməklə məşğul edir. Sənin gecən gündüzün dua etməkdir. Fərqi yoxdur, o duanın cavabını bu dünyada verdiyi, ya ahirətdə verdiyi, ya da o duan səbəbiylə sənin başına gələn bir müsibətdən yan keçirdi. Sənə dua etmək əzmin, iradəsin qoyubsa, bil ki, sənin üçün xeyir istəyir. Bil ki, o qapını sənə açmaq istəyir. Sənə yolu göstərib, deyir ki, sən mənə dua et. Və qalə rabbukum udu'uni. Rəbbiniz deyir ki, mənə dua edin. Və salam. Sənin, mənim, bizim üzərimizə düşən Allaha dua etməkdir. Əstəcib ləkum. Duanıza mən cavab verim. Allah Teala deyir ki, bu mənliydir artıq. Bu mənim üzərində. Bu sənlidir. Bu sənin mükəlləfiyyətindədir. Sən mənə dua etməklə mükəlləfsən. Məndən istəməklə. Allah Teala buyurur: "Vallazina cahadu fina lanahdiyannahum subulana." Kim bizim yolumuzda çalışsa, əzimkarlıq göstərsə, biz onu doğru yola yönləndirəcəyik. Ona o istədiyini verəcəyik. İnsan bəzən fikirləşir. Görəsən, Allah yanında mənim dərəcəm, məqamım nədir? Bax gör, bu dünyada nə ilə məşğulsan. Allahın sevdiyi, razı qaldığı işlərdə məşğulsansa, namaz qılmaq kimi gündə 5 dəfə, oruzlar tutmaq, sədəqələr vermək, zəkatlar vermək, zikirlər etmək, Quran oxumaq, yaxşı işlər görüb, günah işlərdən çəkinməklə məşğulsansa, bil ki, Allah yanında dərəcən məqamın yaxşıdır. Amma ibadətlərdən yayınırsansa, halala harama fikir vermirsənsə, necə gəldi mənim qanunlarım, mənim həyatım, bu mənim həyatımdır, istədiyim kimi yaşayaram, istədiyimlə oturub duraram, mənə belə xoşdur, mənə heç kim qarışa bilməz deyirsənsə, o zaman bil ki, özünü dəyərsiz etdiyin kimi Allah yanında dəyərsiz olmasın. Çünki sənə o sayılı nəfəsləri verən Allahdır. Nəfəs alıb verirsən, ha. Onlar saynandı. Allah Teala onu sənə saynandı verir. Gözünü ki qırpırsan, ha. Onlar saynandı. Bazarırsan gözünü qırpma. Ay mənəm, mənəm deyəm. Ay az əvvəl saydıqlarımı iddia edəm. Bazarırsan gözünü qırpma. Demirsən mənim qaydalarım. Bazarırsan acma. Bazarırsan yatma. Bazarırsan yediyini, içdiyini saxla, təharətə getmə. Bazara bilərsən,
sen hiçbir milçeğin kanadın bile yarada bilmezsen. Ne benim kaydam, benim hayatım deyirsən. Allah'ın kaydası, Allah'ın yolu. Resulullah sallallahu aleyhi ve sellemin sünnesi, onun koymuş olduğu yol. Sen bu uğurda çalış. Bu uğurda seylə, o zaman Allah yanında en kıymetli insan olasan, uca Allah buyurur, وَلَقَدْ كَرَّمْنَا بَنِيَا. Biz insanı hürmetli ettik. لَقَدْ خَلَقْنَا الْاِنْسَانَ ف۪ي اَحْسَنِ تَقْو۪يمٍ. Biz insanı en güzel biçimde yarattık. Boy, buxun, yaraşıq, her şey verdik. Lakin görürsən ki, o insan özün getdi atdı rezilliğin, rüsvaylığın içine. Hatta bazıları heyvandan da Allah korusun aşağı seviyede olur. Təsəvvürlə, heyvan Allah'a şərik koşmur. Heyvan Allah'tan başkasını zikir eləmir. Heyvan Allah'tan başkasına dua eləmir. İnsan isə gedir, özü kimi yaranmış, özü kimi ehtiyacı olandan nəsə istəyir, nəsə umur elə bilir ki, o buna xeyir verəcək və yaxud da o bundan şərri fəsadı dəf edib uzaqlaşdıracaq. Allah Teala buyurur ki, Ya eyyuhən nəsu, ey insanlar, duribə məfəlun fəstəmi'u lə. Sizə misal çəkildi, ona qulaq asın. Sizin Allah'tan başqa dua etdikləriniz, çağırdıqlarınız, köməklik istədikləriniz, nəzir dedikləriniz, qurban kəsdikləriniz heç bir milçəyi yarada bilməzlər. Milçək. Bilirsiniz niyə Allah Teala milçəyi misal çəkir? Çünki dünyanın Allah yanında heç milçəyin qanadı boyda dəyəri yoxdur. Əgər milçək onlardan nəsə götürmək istəsə, onlar milçəyə mani ola bilməzlər. Onların hamısı yığılsa, yer üzərində Allahdan başqa ibadət olunan hər şey yığılsa, milçək onlardan nəsə götürmək istəsə, milçək onların başına nəcis etmək istəsə, onlar milçəyə mani ola bilməzlər. İstəyən də aziz, istənilən də aziz. Demək, rəvayət olunur ki, Qifar qəbiləsindən bir kişi olur, Əbu Tə'ləbə adında. Bunun evdə bir bütü olur. Axşamlar onun başına tavaf edir, dua eləyəndə ona tərəf dayanır, ondan köməklik istəyir. Heyvan kəsəndə o bütə tərəf heyvanı kəsir. Bir gün gedir iştalıyacan, qaydanda görür ki, bir dənə tülkü ayağın bağlayıb, qaldırıb, bunun bütünün başına, su başına çıxır. Bütün başına, su başına çıxır. Bu fikirləşir, deyir ki, heç tülkü başına, tülkü başına su tökən Rəbb ola bilərmi? İbadətə layiq ola bilərmi? Yəni, başına tülkü su tökən necə aciz oldu? Mən ondan necə ibadət edib, necə bu vaxta qədər ondan nəsə umuranmış, heç tülküyə mani ola bilmədi. İnsan ondan başlayıb iman gətirməyə. Görsən, ona görə bəzən insanlara heç də çoxlu güclü dəlillər deməkdənsə, yəni öz yaradılışına bax, ətrafında olanlara bax, bu qədər şeyləri sənə bəxş edən Allah mı ibadətə layiqdir, dua olunmağa layiqdir, yoxsa sənin mənim kimi aciz, torpağa qarışmış, sümükləri yox olmuş, çağırsın səni eşitmir, eşitsə də sənə cavab verə bilməz. O mu daha layiqdir? Əz qardaşlarım, bu ümmətin salih sələfləri imanı artırmağa, imanı gücləndirməyə çox ciddi vaxt ayırıblar. Həyatların, ömürlərin buna həsr ediblər. İmanı həyatlarında gerçəkləşdirmək, imanın artması, imanın güclənməsi ilə məşğul olmaq. Məsələn, burada Şeyh Abdurrazzaq Əl-Bədir səhabələrdən danışır, Raşidi xəlifələrin ikincisi Ömər İbnül Xattab radiyallahu anhu. Həmişə dostlarına deyərmiş ki, həlummu nəzdəd imənə. Gəlin, yığılağın bir yerə imanımızı artırmaq ilə məşğul olaq. Nəclisu, oturaq, nəzkurullah, Allahı zikr eləyək. وَنَذْكُرُ رَجَاءُهُ وَخَوْفُهُ Ondan qorxmağı, ona ümid bəsləməyi zikr eləyək. وَنَذْكُرُ الْجَنَّةَ وَالنَّارَ Cənnəti və cəhənnəmi yadımıza salaq. Və Allahın bizə olan vəədlərin və Allahın bizə olan cəzaların yada salaq. Və beləcə bizim imanımız artsın, imanımız güclənsin. Özün, ailəsin, dostları buna dəvət eləyirmiş. Gəlin, oturaqın. Allaha zikr eləyəyin, Allaha yada salaqın. Abdullah ibn-i Məsud radiyallahu anhu, məşhur sahabədir. İlk dəfə Məkkədə
kafirlerin arasında uca sesle Kur'an okuyan şəxs Abdullah ibn Mesud'dur. O kadar balaca sahabi olub ki, günlerin bir günü Peygamber s.a.v. Abdullah ibn Mesud'u gönderir ki, ağacdan onun için meyveni dərib getirsin. Bu da kalkır ağaca, ayakları da çok nazik olur. Külək Abdullah ibn Mesud'un ayaklarını o yana bir yana edir. O yana bir yana edir, sahabelerle təəccüblənirlər. Təbəssüm edirlər. Allah Resulü sallallahu aleyhi ve sellem deyir, nəyə təəccüb edirsiniz? Qiyamət günü tərəzidə Abdullah ibn Mesud'un o ayakları Uhud dağından ağır gələcək. Uhud dağından ağır gələcək onun ayakları. Baxın, bu cür məşhur sahabə, görün həyatı nəyə bəxş edir. Deyərmiş ki, iclisu binə nəzdəd imanə. Gəlin, birlikdə oturağın, imanımızı artıraq. Hər dəfə duasında deyərmiş ki, Allahümme zidni imanən və yəqinən və fiqhan. Allahım, mənim imanımı, yəqinliyimi və elmimi artır. Həyatların o insanlar buna sərf ediblər. Ona görə də Allah Subhanahu ve Teala onları Quran-ı Kerimdə kişilər adlandırır. Deyib ki, ricalun, onlar elə kişilərdir ki, la tulhihim ticaratun və la bey'un an zikrillah və iqamissalah. Onlar elə kişilərdir ki, nə alışveriş, nə ticaret onları Allah'a zikr eləməkdən, nə də namaz qılmaqdan yayındırmır. Allah'ı zikr eləmək İnsan yani hayatın Allah'ı zikrelemeye həsr eləməlidir. Elm məclislərinə gəlib iştirak eləməlidir. Zikr məclislərində əsl kişilər odur ki, bax nə ticareti, nə gördüyü iş bu fəzilətli əməllərə mani olur. Elm məclislərinə gəlib getməyə, dərslərdə iştirak eləməyə mani olur. Eləcə də namaz qılmalarına gəlib məclisdə cəmaatla birlikdə. Həqiqətən həyatını elə qur ki, əsl yaradılış səbəbin olan əməlləri yerinə yetirə biləsən. Biz əfsuslar olsun ki, ibadətlərimizi işimizə uyğunlaşdırırıq. İbadətlərimizi işimizə görə qururuq. Məsələn, məscidə gedib gəlməyimiz işimizdən asılıdır. Hansı namazlar ki, iş vaxtımıza düşür, getmirik. Hansı namazlar ki, iş vaxtımıza düşür, getmir, düşmür, onlara gedirik. Bu, onlar belə. Hansı namazlar ki, futbol vaxtımıza, məşq vaxtımıza düşür, o namazları meçiddə qılmırıq, zalda qılmırıq. Belə olar. Bunun üçün yaranmışsa, nə qədər güclü idman eləsən də, nə qədər bədənini böyütsən də, Allah yanında güclü şəxsiyyət, iman, kişi adlanan şəxslər, bax, Allahı zikr eləməklə məşğul olan, İbadətlərin yerinə doğru düzgün yetirən insanlardır. Sən ibadətlərini dünyaya uyğunlaşdır. Dünyanı ibadətlərinə uyğunlaşdır. İbadətləri dünyaya yox. Sənin iş saadın, sənin yaşayışın, sənin səfərlərin, sənin geyimin ibadətlərinə, dininə uyğun olsun. Dinivi həyatına uyğunlaşdırma. Bu dünya həyatı niyə üçün gəlir? Allah Teala bu cür gözəllikləri, bu cür dağları, havanı, meşələri, varı, dövləti, bu bədəni, bu barmaqları bizə niyə verir? Bunlar ilə biz Allaha ibadət edə bilək. Ha bu barmaqla təşəhhüddə qibləyə tuta bilək deyə. Bu yeməyi yeyirik ki, qarşıdan gələn namazlarımızı, ibadətlərimizi güclü eləyək deyə. Bu cür gözəllikləri Allah Teala, bu cür təmiz havanı, iqlimi bizə bəxş edib ki, təmiz sərin bulaqları, onları Allaha ibadətdə sərf edək. Yoxsa onun üzərində veyil-veyil, o yana, bir yana, sigaret çək, at yerə, nə bilim, elə bil ki, sanki bu küsələri Allah Teala yaradıb ki, biz onun üzərində boş-boş gəzək. Bunun üçün yaranmamışıq biz. Bunları Allah Teala bizə verib ki, onları Allaha ibadətdə sərf edək. Şeyhül İslam İbn Teymiyyə rahimehullah buyurur ki, dünyanın ipi əlində olsun. Dünyanın ipi əlində olsun. Onun ağası sən ol. Əgər dünyanın ipi sənin əlində olmasa, sənin ipin dünyanın əlində olacaq. O dünya səni özü urqulov eləyəcək.
dünyanın tabiçileri hakkında ne deyir Peygamber sallallahu aleyhi ve sellem? Helaç oldu pulun var dövlətin dalıcan gedənlər. Qızılın gümüşün dalıcan gedənlər. İpəkdən paltarların dalıcan gedənlər. O vaxt ipəkdən geyimlər ən gözəl. Yəni dünya üçün yaşayanlar, geyim, keçim, gəzmək üçün yaşayanlar artıq helaç oldular. Həyatımız vallahi Allah üçün yaşasaq, Allah üçün işimizi, günümüzü proqramlaşdırsaq, bugün mən necə eləyim ki, sübh namazı məsciddə olum, zöhrü məsciddə olum, asrı, məğribi, işanı, işlerimizi buna göre uyğunlaşdırsaq, inanın ki, burada zənginləşəcək. Qəlbimiz cənnət bağçalarından bir bağçaya çevriləcək. Əzalarımız cümrah olacaq. Əvvəlcə 3 dəfə 15 dənə 15 dənə qaldırırdınsa, indi 5 dənə 15 15 qaldırırsan. Elə bil ki, protein, idmanlar yaxşı bilir. Enerji qəbul edirsən. Oxu, gəl hər gün 10 vərəq Quran oxu. Gəl hər gün 5 vaxt namazı məscidə get, zikirləri elə. Gör özü necə cümrah hiss edəyəsən. Bir dənə xəstəlik, bir dənə ağrı acı duymayasın. Allah təala bunların hamısını Quran-ı Kərimdə bizə bildirir. Amma ki, sən dünyanı hədəf seçsin özünə, o dünya da sənə ağır gələcək, ibadətlər də sənə ağır gələcək. Muaz ibn-i Cəbəl radiyallahu anhu. Öz dostların, qardaşların dəvət eləyərmiş ki, gəlin bir saat əminəmanlıqda olaq. Bir saat əminəmanlıq içərisində olaq. Abdullah ibn-i Ravaha. Öz dostların deyərlərmiş ki, hətta əllərindən tutarmış, qollarına girərmiş beləcəyinə, yəni zənglə yox, qrupa mesaj göndərməklə yox, birbaşa gedib əlindən tutarmış, qoluna girərmiş, maşınla gedərmiş qapısına ki, otur maşına, gedək Allah'ı zikir məclisinə, elm məclisinə gedək. Biz Allah'ı zikr eləyə yada salaq, Allah da bizi bağışlaması ilə yada salsın. Məğfirəti ilə yada salsın. Abdullah ibn-i Ravaha, Muaz ibn-i Cəbəl, bu ümmətin ən fəzilətli kişiləri, Əbu Dərdəi, buyurur ki, min fiqhil abdi ən ya'ləmə əmuzdədu huva ən muntaqisun. İnsanın həqiqi dərrakəsindəndir ki, o bilir ki, imanı artıran işlərlə məşğuldur, yoxsa azaldan işlərlə məşğuldur. Dərrakəli insan, ağıllı fəhimli insan o insandır ki, imanı artıran işlərlə məşğul olduğun və yaxud da imanı azaldan işlərlə məşğul olduğun bilən insandır. Və ağıllı insan odur ki, özündən şeytanı uzaq edir. Şeytanın vəsvəsələrini uzaq eləyən və həyatını imana, Allahın sevdiyi, razı qaldığı işlərə həsr edən insandır. Bilirsiniz bu zaman nə olur? Dünya gəlir, sərilir sənin ayağın altında. Yalvarır ki, nə olar, mənə dəyər, mənə qiymət ver. Məni say, mənə hörmət elə. Əgər sən ahirətin dalıcan qatsan, gündə 5 vaxt namazı məsciddə qılmağın, qabaq cərgələrdə diyanmağın, Quran oxumağın, faydalı işlərlə məşğul olmağın, doğru əqidəli, doğru mənhəcli həyat sürüb, həyat sürən insanlar ilə oturub durmağın arxası ilə geçsən, Allah da səni müvəffəq eləyəcək, onu sənə çox asanlaşdıracaq, üstə gəl, dünyanı sələcə sənə ayağın altına. Ummadığın yerdən qapılar açılacaq. Amma sən əgər dünyanın dalıcan qaçsan, dünya Bakirə qız kimi. Səndən uzaqlaşıb çıxıb gedəcək. Çətinləşəcək o sənə üçün. Nail ola bilməyəsən. Ona görə alimlər deyir ki, dünyaya gəlib, oradakı ən dadlı neyməti dadmadan, bu dünyadan köçən şəxs bədbəxtdir. Soruşurlar ki, nədir o bu dünyadakı ən dadlı, ən ləzzətli şey? Nə gəlir ağlımıza, dəyərli qardaşlarım? Yaxşı yeməklər, mən ağlım o gəlir. Gəzməklər, gözəl yerlərdə istirahat eləmək. Deyirlər ki, bu dünyada ən ləzzətli, ən dadlı şey Allaha iman gətirmək, Allahın sevdiyi, razı qaldığı işlərlə məşğul olmaq, Allahı zikr etməkdir. Bu dünyada gəlib, boya başa çatıb, ömür sürüb, bunları dadmayan insan, beləcə ölən insan bədbəxt insandır. Amma bunları dadan, ləzzətin duyan insan isə əsl xoşbəxt insandır. Zəqə ta'məl imən
من رضي بالله ربا وبالإسلام دينا وبمحمد صلى الله عليه وسلم رسولا. رب olarak Allah'a kabul eden, din olarak İslam'ın dalıyla giden, peygamber olarak Muhammed sallallahu aleyhi ve sellemin sünnesine tabi olan şahs artık imanın lezzetini tadmıştır. Umeyr ibnül Habib el-Hutami deyir ki, ondan soruşurlar. Umeyr ibnül Habib el-Hutami deyir ki, iman artır ve azalır. Soruşurlar ki, ey Umeyr, nedir imanı artıran, nedir imanı azaldır? Meşhur sahabedir. Deyir ki, elə ki biz Allah'ı zikredirik, Allah'a şükredirik, Allah'ı yada salırıq, bu imanı artırır. Elə ki biz qafil qalırıq, Allah'ı unuturuq, ibadətlərdən yayınlıq, beləcə imanımız zəifləyir. İman zəifləyir, o qədər zəifləyir ki, zərrədən də az olur, dəyərli qardaşlarım. Ona görə də müsəlman daima imanını artıracaq işlər ilə məşğul olmalı, ömrünü cunubuna sərf etməli, beləcə vallahi Allah Ta'ala onun öbürü işlərində düzəldəcək. Dünya kimin əlindədir qardaşlarım? Allah'ın əlində. Mümkün sahibi kimdir? Allah. Allah bu dünyanı istədiyinə də, istəmədiyinə də vermirmi? Quşlara bax, onları ruzusuz qoyan, onların hər gün ruzusunu verən Allah, fikirləşirsən ki, səni ruzusuz qoyacaq? Ha? Hər gün quşlar yuvasından az qarına çıxır, axşam tox qarına qayıdır. Hər yeri hətta qarla dolu olanda da. Qurd quş yoxdur, amma tox qarına qayıdırlar. O quşların ruzusunu verən Allah, fikirləşirsən ki, sən ibadət əhlin ruzusuz qoyacaq, yəsiz qoyacaq, tək qoyacaq, əsla. Yetər ki, sən bu yolda çalış. Allahın sevdiyi, razı qaldığı işlərlə məşğul ol, vallahi o dünyanı səni gətirib, ayağının altına sərəcək, onu sənə bəxş edəcəkdir. Şeyh Abdurrahman Sa'idi rahimahullah deyir ki, Əl-Abdül müminül müvaffaq, Allahın müvəffəq elədiyi, əsl mümin qul o şəxsdir ki, Lə yəzəlu yəsə'a fiyə əmrəyni. Ancaq bu iki şey üçün çalışır. Bir, təhqiqül imani və furu'ahu və təhəqqaqa bihi ilmən və əmələn və hələn. Ən birinci, imanı həyatında gerçəkləşdirir, imanın şöbələrinə əməl eləyir, həm bu sahədə elmin artırır, həm əməllərin artırır, həm də halın düzətməyə çalışır. Bu insanın həyatda müvəffəq olan müminin çalışacağı birinci işdir. İmanı öyrənir, iman nədir, onun şöbələri, onun rükunları, dayaqları hansılardır? Bu imanı elmləndirir, həyatında tətbiq eləməyə çalışır. Bu birinci, ikinci isə əs-səyyü fi dəf'i mə yunafihə və yunaqiduhə əv yanqusuhə minəl fitəni zahirəti vəl batinə. O imana əks olan, o imanı zəiflədən və yaxud da pozan, aşkarda və gizlində olan işlərdən, fitnələrdən uzaq durur. Sözlə və əməllə. Özün uzaq edir. İmanı qoruyub saxlayır. Təzə paltarımızı qoruyub saxladığımız kimi. Ləkədən, kirdən, naqissidən imanı qoruyub saxlayır. Və yudəfi mə qassara minəl əməli və mə təcərra aleyhi minəl-thəni bit-təvbətin nəsuh və tədərikul əmri qablə fəvatihi. Bu imanı da müalicə eləyir. Nələrlə? Çox xəyallara, fikirlərə dalmamaqla. Çox fikir, xəyal eləmək lazımdır. Çox götür məsələlər var, insanlar uzadı fikirləşirlər. Bu imanı zəiflədir, xəstələndirir. Əksinə, bir günah eləmirsən, nə üçün o günahın çox fikrini çəkirsən? Sən nə boyda günah etsən də, nə qədər əzəmətli, dağlar boyda günahlar etsən belə, bil ki, etmiş olduğun o əzəmətli günah Allahın rəhməti qarşısında, Allahın məğfirəti qarşısında toz boyda durur. Səmimi tövbə elə. Allaha qayıt. Peşmançılıqla, o günah əməlləri tərk eləməklə, qabaqla məqsəd qoymaqla ki, mən bir də bu işə qayıtmayacaq. Sənin Rəbbin o şəkildə bağışlayan, əff edəndir. Ey insan, əgər sən mənim hüzuruma göylər və yerlər boyda günahla gəlsən,
Menden bağışlanma istesen, ben seni bağışlayarım. Ey insan, eğer senin günahın bütün yeryüzünü doldursa, hara gedirsen, hansı küçüğe gedirsen, senin günahından danışırlar. O kesin yanına geçsen, deyir, ben toğuma uğrayayım. O küçüğe gedirsen, deyir, ben kızıma söz atırım. Mesela. O kende geçsen, bundan danışırlar. O rayına geçsen, buna uğrayayım. Her yerde senin günahların, fitne fesadın. Ama peşman olsan, samimi qəlbdən Allah'a qayıtsan, Allah seni bağışlayar, Allah seni affedir. Özə bilirsiniz, Allah Teala həmin insanı nə qədər xeyir edir, həmin insan Allah yanında ən sevimli insana çevrilir. Demek keçmiş cemaatlerin içerisinde 99 nəfər adam öldürən bir şəxs olur. 99 adam öldürmək, nə deməkdir bu? Günlərin bir günü bunun yadına bir tövbə düşür. Allah'a qayıtma düşür. Gəlir bir dənə namaz qılanın yanına. İbadət əhlinin yanına. Deyir ki, gözəl qardaşım, şeyh, mən tövbə eləsəm, Allah məni bağışlayar. Bu da sıravi namaz qılan adam, elm az, günahlar görür, 99 adam öldürmək. O günah ona o qədər əzəmətli gəlirsə, deyir ki, hardan sən Allah bağışlayar? Xeyr, mümkündür. Səni Allah bağışlayar. Sən kim adam Allah bağışlayar? Nə tər qəzəblənirsə, cavab da biraz sərt olaxa. Bunu mən fikir verin, dəyərli qardaşlarım. Eyni məhli alimlər cavab verəndə nə cür yumşaqlıqla, nə cür gözəl nəsiyyətlə. Amma kimsə gəlib bizdən soruşanda, vay olsun o adamın halına. Elə eləyirik ki, tabi bir də ibadət, itaət barəsində fikirləşmir. Əsəbləşir, bu kişini də öldürür. Tamamlayır yüzə. Aradan illər keçir, yenə yadına tövbə düşür, gəlir bir nəfər alimin yanına. Deyir, şeyh, mən belə-belə bir iş görmüşəm, 100 adam öldürmüşəm, tövbə eləsəm Allah mənə bağışlayar. Şeyh deyir ki, bəli, Allah bağışlayar. Nə boyda günah edirsənsə et, amma səmimi qəlbdən tövbə eləmişsənsə Allah Teala sənə bağışlayar. Amma tövbənin şərtləri var. Gərək bu günah elədiyin o qurğu tərk edəsən. Yəni, adam öldürməkdən ayrılmışsan, adam öldürənlərdən də ayrılmalısan. İçkidən ayrılmışsan, içki içənlərdən də ayrılmalısan. Sigaretdən ayrılmışsan, sigaret çəkənlərdən də ayrılmalısan. Bidətdən ayrılmışsan, bidətçilərdən də ayrılmalısan. Şirkdən ayrılmışsan, şirk əhlindən də ayrılmalısan. Yoxsa bir yandan tövbə elədim, bir yandan içki səninlə oturub, bu nə xeyri? Deyir, get filan şəhərə, orada ibadət eləyən insanlar var. Onlarla oturdur, onlar sənə Allaha necə ibadət eləməyən qaydasını öyrənəcək. Gəlir kişi evinə, toplayır santasını, tədarikün görür, çıxır yola. Elə bir ki, bu məntəqədən, dəyərli qardaşlarım, gedəcək, bax, bu məntəqəyə. Gedir, yolda dünyasını dəyişir. Yolda dünyasını dəyişir. Yəni, o gedəcəkdi hələ, oraya yerləşəcəkdi, ibadətə başlayacaq, o yerə gəlir, sabi yolda dünyasını dəyişir. Həm rəhmət mələyi, həm də əzab mələyi, ikisi də gəlir bunun canını almağa. Əzab mələyi deyir ki, bunun canı mən olacaq. Ona görə ki, 100 adam öldürür. Rəhmət mələyi deyir ki, nə olsun, tövbə eləyə baxar. Bunun canı mən olacaq. İxtilafda düşürlər. Bu zaman Allah Teala üçüncü bir mələk göndərir. Deyir ki, qoy məsafəni ölçsünlər. Bu insan, o ölən, günah elədici şəhərə mi, quruğa mı daha yaxındır? O həmişə oturub sigaret çəkdiyi kafeyə mi daha yaxındır? O sigaret çəkdiyi dostlarına mı daha yaxındır? Günah iş gördüyü insanlara mı daha yaxındır? Yoxsa ibadət əhlinə mi daha yaxındır? İbadət gedib eləyəcəyi yerə mi daha yaxındır? Ölçürlər, Allah Teala öz rəhmətindən onu bir qarış çəkir, ibadət eləyəsi şəhərə tərəf. Ölçürlər, görür ki, o tərəfə bir qarış daha yaxındır, rəhmət mələyə canlanır gedir. Bax, budur, dəyərli qardaşlarım, iman əhli ilə oturub durmaq, iman məclislərində, elm məclislərində iştirak edəmək. Onsuz da biz bu dünyamızı dəyişəcəyik. Harada ölmüşüksə, o cürünə də qiyamət günü diriləcəyik. Necə ölmüşüksə o cürünə diriləcəyik. Elə madam biz bunu bilirik, bunu hamı bilir. Yəni, görmü, sıravı adamlarla soruşsun, deyəcək ki, nə tər ölürsən, o şəkildə dirilirsən. Aydındır, elə bunu yaxşı yaşayaq da, yaxşı geyinək, yaxşı keçinək ki, diriləndə də yaxşı paltarla dirilək. Yaxşı insanlarla bir yerdə olaq ki, qiyamət günü onlar məni axtarsın. Onlar məni axtarsın, tapsın. Yaxşı məclislərdə ölək ki, o məclis əhli ilə qiyamət günü dirilək,
Heşt olmak. Değerli arkadaşlara buna fikir vermeye lazımdır. Ve bu insanın imanın artıran sebeplerdendir. Allah Teala buyurur ki وَلَوْ لَا فَضْلُ اللّٰهِ عَلَيْكُمْ وَرَحْمَتُهُ مَا زَكَى مِنْكُمْ مِنْ اَحَدٍ اَبَدًا. Eğer Allah'ın size fezileti ve rahmeti olmasaydı, sizden heç bir denenizi, bir denenizi bile yaxşı əmələ müvəffəq edib təmiz saxlamazdı. Bugün senin yaxşı əmələ müvəffəq olmağın, bu cür təmiz imandı, şirkdən, bidətdən, təmiz əqidədə minhəzdə olmağın sənə Allahın fəziləti və rəhmətidir. وَلَاكِنَّ اللّٰهَ يُزَكِّي مَنْ يَشَى. Lakin Allah istədiyini təmizləyir, istədiyini yaxşı əmələ müvəffəq edir. Həmçin Allah Teala buyurur ki, buna qulaq asın. وَلَوْ لَا فَضْلُ اللّٰهِ عَلَيْكُمْ وَرَحْمَتُهُ لَتَّبَعْتُمُ الشَّيْطَانَ اِلَّا قَلِيلًا. Əgər Allahın sizə fəziləti və rəhməti olmasaydı, çox azınız istisna, hamınız şeytana tabi olardınız. Hamınız şeytanın arxasıyla gidərdiniz. Az əvvəlki ayədə Allah Teala deyir ki, iman gətirməniz, doğru əqidə minhəcdə olmağınız Allahın fəziləti və rəhməti sayəsindədir. Bu ayədə isə deyir ki, günahlardan çəkinməniz, şeytandan uzaqlaşmağınız da Allahın rəhməti mərhəməti sayəsindədir. Ey insan, özünə güvənmə. Demə ki, mən azmaram. Demə ki, mənə heç zad olmaz. Demə ki, mən içki içənlərlə oturub dursam, mən içmərəm. Siqaret çəkənlə oturub dursam, çəkmərəm. Bidətçilərlə oturub dursam, bidətə düşmərəm. Sən mən kiməm ki, dağlar boyda ibadət eləyənlər azıb gedib. Şeyhülislam İbn-i Teymiyyə rahiməullah deyir ki, mən alimlər gördüm. Onlar elmə nisbətdə dağlar idi. Bax, dağlar. Lakin bidət əhli ilə oturub dura-dura, yol gedə-gedə, axırda deyir onlar kimi oldu. Təsəvvür edin, şiyəli fitnəsinə düşdü. Quran məxluqdur fitnəsinə düşdü. Mötəzi ilə fitnəsinə düşdü, xavariz fitnəsinə düşdü. Halbuki elmdə dağlar idi, dəyərli qardaşlarım. Allah Teala buyurur ki, وَلَاكِنَّ اللّٰهَ حَبَّبَ اِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَهُ ف۪ي قُلُوبِكُمْ. Qəlbinizdə sizə imanı sevdirən və onu zənginləşdirən ey insan Allahdır. Allahdır sizə qəlbinizdə ibadətlərə qarşı, yaxşı əməllərə qarşı sevgini qoyub onu sizin qəlbini zənginləşdirən. وَكَرَّهَ اِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِسْيَانِ. Küfrə qarşı, asililərə qarşı, fasiqliyə qarşı, günaha qarşı qəlbinizdə nifrət qoyan odur. Baxın, bəzən bir yaxşı bir xeyr əməl görəndə sevinmir, elə deyilmi? Bu insan imanındandır, onu bəxş edən Allahdır. Bir pis əməl görəndə də qəlbimiz sıxılır, elə deyilmi? İnkar edirik, bəyənmirik. Bu da Allah Teala tərəfindən sənə qoyulandır. Söhbətimizin əvvəlində dediyimiz kimi, sənə iman nəsib olubsa, sənə Allah Teala yaxşı işlər görməyi nəsib edibsə, qapı açıbsa, sənin qəlbində Allah Teala günaha qarşı, pis əməllərə qarşı ikrah, narazılıq qoyubsa, bil ki, Allah Teala səni sevir. Bil ki, Allahın fəziləti və rəhməti sayəsindədir. Bil ki, Allah Teala'dır onu sənin qəlbində məhəbbət qoyan, onu sənin qəlbində zənginləşdirən. Bil ki, Allahdır səni şeytandan qoruyan. Addım at buna, çalış. Vallahi əgər sən Allaha qarşı iməkləyə-iməkləyə getsən, Allah Teala sənə qarşı yeriyə-yeriyə gedər. Sən yeriyə-yeriyə getsən, Allah Teala sənə qarşı qaça-qaça gələr. Və deyir, mən sənin görən gözün, eşidən qulağın, tutan əlin yeriyən ayağına bağlı. Nə deməkdir bu, dəyərli qardaşlarım? Görən gözün yeri ancaq sənə yaxşı şey göstərərəm. Eşidən qulağın ancaq qulağını yaxşı şey eşitdirərəm. Tutan əlin bu əlinlə ancaq xeyir tutarsan. Yeriyən ayağın, ayağın ancaq yaxşı işlərin dalıcan gedib gələr. Günah yerlərə getməz. Məndən bir şey istəsən, istədiyi verərəm. Sığınacaq istəsən, səni sığınacağıma alarım, dəyərli qardaşlarım. Ey insan, addım at, çalış. Özün üçün günahla. Nə qədər ki, möhlət dünyasındasın. İmam Şafi rahiməullah, Allah rəhmət eləsin, deyir ki, ağlayırdın ey insan, sən dünyaya gələndə sevinib gülürdülər insanlar yan görəndə. Özün üçün günahla, elə işlər gör ki, sən onlar ağlayan zaman sevinəsən, güləsən. İnsan dünyaya gələndə ağlayır. Bilirsiniz niyə? Çünki burnundan içəri oksigen gedir, hava gedir. Allah Teala 9 ay uşağı ana bətinində nəfəs alması, yaşaması bu dünyadan tamam fərqlidir. Suyun içərisində nəfəs alırsan. Allahu Ekber.
suyun içerisinde oksigen olmayan yerde, ana bətində oksigen ne gəzin? Suyun içerisindesin. Sana Allah Teala nefes aldırır, verir. Hani oksigen, Arif kardeş? Suyun içerisinde kalabilir mi bu dünyada? Orada alem ilədir. Allah Teala seni orada o şekilde böyüdür, saxlayır hayatını. Bu dünyaya gelirsen, hava almasan, ağız yere nesil getirmeli de. Ve burnunda nefes alanda başlasan ağlamağa. Etrafta da cemaat sevinir ki, ay Allah uşağım oldu. Ay Allah sen hem de olsun evladım geldi. Deyir, elə ömür sür ki, elə hayat yaşa ki, insanlar ağlayanda, sen dünyasını değişirsen, ağlayacaklar. Sen sevinəsən, günəsən ki, mən Rəbbimə qovuşdum, yaxşı əməllərlə. O cemaat ki, səni bastırıb, qaydanda ki, ayakkabılarının səsini eşidirsən, ha. Onda səndən ki, soruşanı Rəbbin kimdir, dinin nədir, Peyğəmbərin kimdir, o suala cevap ver, o insanlar qəmli-qəmli qaydanda sən orada gül, sevin fərəhlə. Qəbrin çevrilsin cənnət baxçalarından bir baxçaya, dəyərli qardaşlar. Bu həyatı o cürünə yaşamaq lazımdır. Dünya 3 gündür. Alimler deyir ki, Ed-dünya thalathatu ayyam. Dünya 3 gündən ibarətdir. Əms, dünən, işnə və lən yəud. Yaşadıq, qutardıq. Daha bir də geri qayıtmayacaq. Qadən, sabah, lə nədir, bilmir, çatacaq ya yox. Bu gün. Nəişu və lən yəduvə. Yaşayırıq. Amma bilmirik bu günü axıra çıxacaq ya yox. Ey insan, sən elə öz günün olmuşsan. Əslində sənin həyatınla bu yaşadığın gündür. Sən həyatın bir gündən ibarətdir. O da yaşadığın gün. Onu elə yaşa. Elə faydalı şeylərə sərf elə ki, Allah subhanahu ta'ala əbədi cənnətində xoşbəxt yaşayasın. Əbədi gözəl həyat sürəsən, əziz qiymətli qardaşlarım. Kim xeyir iş görmək üçün addım atsa, Allah Teala ona bütün cennetə gidən yolları asanlaşdırar və ona müvəffəq edər. Peyğəmbər sallallahu aleyhi ve sellemin daima etmiş olduğu dua: Ya muqallibəl qulub, səbbit qalbi alə dinik. Ey qəlbləri çevirən Allahım, imandan küfürə, küfürdən imana, bidətdən sünnəyə, sünnədən bidətə, tohiddən şirkə, şirkdən tohidə, asilidən ibadətə, ibadətdən asiliyə çevirən Allahım, mənim qəlbimi öz dinin üzərində sabit edə. Mənim qəlbimi öz dinindən başqa yerə çevirmə. Ən çox etmiş olduğu dua. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyərmiş ki, Elhamdülillahi-llezî afâni mimmə ibtelâkə bihi və faddalani alə kəsîrin mimmən xaləqə təfdîlə. Allah Resulü sallallahu əleyhi və səlləm bir xəstə, bir şikast insanı görəndə onun xəstəliyi, onun şikastlığı zahirdədir. Sələflər bunu qəlbi xəstə olan insanları görəndə oxuyanlarmış. Yəni bidət əhli. Bidət əhlini görəndə, zəlalət əhlini görəndə bu duanı eləyərlərmiş. Sənin yoluxmuş olduğun xəstəlikdən məni salamat eləyən və məni yaratdıqların çoxsundan üstün eləyən Allaha həmd olsun. Nə Allaha şükürlər olsun ki, həmd olsun ki, məni sənin kimi bu günə, bu bidətə, bu haviyə, bu zəlalətə salmadı. Əfsuslar olsun ki, bugün bizim qardaşlarımız var. Bidət əhlinin əməlinə təəccüb edir. Birinci səhvdə otururlar, Quran oxuyurlar, saqqal saxlayırlar. Ay qardaş, sənə nə mani var? Sən qolu tutub saxlayan var? Sən sələflərin, imamların deyir ki, sən birinci səhvdə oturma, arxa səhvdə otur. Əksinə sən sələfin, Peyğəmbər Zazənəm deyir ki, məccidə girdiniz, gedin qabaqda əyləşin. Nə qədər ki, girəndə divara kürəyinizi söküyüb oturasınız, o cür Allah talası cəhənnəm atacaq. Sənə alıb ki, onlarda oy verədən yoxdur. Onlar vərdiş eləyiblər, gedib otururlar qabağda. Sən də qədər otur. Quranı əlindən alan var. Sən də aç oxu. Sən üzü qırxan var. Saqqalla mani olan var. İspalığı gəlib tutub şalvarı dartıb uzadan var. Kimsə mani. Özündən başqa heç kimi qınama. Özündən başqa heç kimi taqsırkar bilmə. Təsəvvür elə Allah Teala hələ o zəlalətdə ola-ola onu nəsib edir. Ona onu müvəffəq edir. Bir də sən iman əhli, doğru əqidə mənhəd sahibi ola-ola. Nə mani olur sən məccidə gedmək görə? Bugünkü sən işin o olsun. Bugün get nəfsi qoy qabağa, arifi qoy qabağa, arif.
Məhcidə getməyə naman olur, oğul. Niyə görə sən ancaq işaya məhcidə gedirsən? Özünlə danış. Həsibu ənfusəkum qablə ən tuhəsəbu. Həzrət Ömər deyir, qiyamət günü haqqı hesaba çəkilməmişdən qabaq, özünüzü bu dünyada haqqı hesaba çəkin. وَوَزِنُوا أَعْمَالَكُمْ قَبْلَ اَنْ تُوزَنُوا Əməllərinizi bir ölçün, qoyun tərəziyə. Nə qədər yaxşı iş görmüşəm. Nə əməlin sahibəm? Qoy bir dənə tərəziyə bax. Qiyamət günü əməllərin ölçülməmişdən qabaq. Əli radiyallahu anhu deyir ki, dünya arxasını çevirərək getdi. Ahirət isə üst tutub gəlməkdədir. Bunların hər birinin öz tabiçiləri var. Sən ahirətin dalıyla gedənlərdən ol, dünyanın dalıyla gedənlərdən yox. Ona görə ki, bugün əməl var, haqqı hesab yoxdur. Sabah isə haqqı hesab olacaq, əməl olmayacaq. Deməyəsən ki, ya Rabbi, qaytar, gedim namazlarımı qılım, sonra mən canımı alarsın. Allah Resulü sallallahu aleyhi ve sellem bu haqda hədisi var. Deyir ki, ağıllı adam özün qabağına qoyub, ölüm gəlməmişdən əvvəlki həyat üçün hazırlaşan adamdır. Ağıllı adam odur. Ahirəti üçün tədarik görən adam. Aciz adamı isə nəfsinin istəyi və arzusunun dalıyla gedir, sonra deyir ki, Allahım mənə cənnət ver, Allahım mənə bağışla və s. Nətər? Nətər bağışlanasan sən? Nə əməlin yiyəsən sən? Ona görə əziz qardaşlarım. Vəs-səbiqunə səbiqun. Bu dünyada xeyirdə qabaqda olanlar, ahirətdə də xeyirdə qabaqda olacaqlar. Özvə günahlar. Özün üçün tədarik et. Yaxşı işlər görmək, məscidlərə gedib gəlmək, çoxlu Quran-ı kərimlər oxumaq, uca Allahı çoxlu-çoxlu zikr etmək, elm məclislərinə gəlib iştirak eləmək. Çox şey sayıldı qardaşlar. Neçə əməl var? 1, 2, 3, 5 dənə. Hansı biri bizdən canımızı istəyir? Hansı biri bizdən malımızı istəyir? Hansı biri bizdən yuxumuzu istəyir? Elm məclisləri gecə saat 2-də olur. Gözəl qardaş, gecə saat 2-də olur. Yoxsa gündüz oyaq vaxtımızı, gündüz oyaq vaxtımızı. Namazlar gecə biz yatanda qılırıq, yoxsa oyaq vaxtımızda. Oyaq vaxtımızda. Quranı oyaq vaxtımızda zikirlər hamısı. Hamısı bizdən ağırlıq istəmir. Sadəcə əgər bugün bunlar bizə ağır gəlirsə, özümüzdən başqa heç kimi qınamayaq, bilək ki, imanımız köhnəlib. İmanımız zəifləyib və bu imanı təzələməyi Allahdan istəmək lazımdır, möhtərəm, dəyərli, əziz qardaşlarım. İstəyirəm ki, iman haqqında bir neçə də hədislər oxuyam, ondan sonra dərsimizi yekunlaşdıram. Baxın, Peyğəmbər sallallahu aleyhi və sələm Muazı Yəmənə göndərir. Deyir, ey Muaz, sən kitab əhli olan bir cəmatın içərinə girsən. Yəni, xristiyanların, nasranilərin, yahudilərin yaşadığı cəmatın içərinə girsən. Bizdə də var, elə deyilmə belə cəmat? Var. Onları ən birinci, Lə iləhə illallah, Muhammedən Rasulullah deməyə salır. Dəvət elə, öyrətir. Əgər qəbul eləsələr, de ki, Allah Teala sizə gündə 5 vaxt namaz qılmağı əmr edir. 5 vaxt namazı qılsalar, de ki, Allah Teala sizə əmr edir ki, malınızın zəkatını verəsiniz. Kasıblara, ehtiyat sahiblərinə, bir də ki, bir-birinizə zülüm etməyin. Nabada deyir, ey Muaz, zülüm eləyərsən, çünki zülümə məruz qalan insan ilə Allahın duası arasında pərdə yoxdur. Əlin qaldırıb səhə bəddua eləsə, ey Muaz, qəbul olacaq. İmam Müslim rahimahullah bu hədisi iman kitabında zikr edir. Bunlar hamısı imanı artıran, imanın şöbəsi olan əməllərdir. Həmsinin Peyğəmbər sallallahu aleyhi və sələm Osamə ibn-i Samiddə rəvayət olunan hədisdə deyir ki, Mən qalə əşhədu ən lə iləhə illallah, vəxtəhu lə şərikələh, və ənə Muhammedən abduhu və rəsulu. Kim desə ki, mən şahidlik eləyirəm ki, Allahdan başqa ibarədə haqqı satan məbud yoxdur. O təşdir, onun heç bir şərki yoxdur. Muhammed Allahın qulu və rəsuludur desə, İsa Allahın quludur, Allahın qulu olan Məryəmin oğludur, Allahın ol deməsi ilə olub dünyaya gəlib desə, cənnət haqdır, cəhənnəm haqdır desə, Allah Teala onu cənnətin 8 qapısından hansından istəsə daxil edəcək. Hamısından sizə daxil edəcək. Buna insan necə müvəffəq oldu? Hanı burada dağlar boyda əməllər? Yox, deyilə, bir-iki cümlə.
Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Tabi. Şahidlik edirəm ki Allah'tan başka ibadete hakkı çatan məbud yoxdur. Allah təkdir, onun heç bir şəriki yoxdur. Muhammed sallallahu aleyhi ve sellem Allah'ın qulu və rəsuludur. İsa Allah'ın oğludur. Cənnət də var, cəhənnəm də var, haqdır. Cənnətin hansı qapısından girmək istəsə o qapıdan girəcək. İmanın fəziləti bax budur dəyərli qardaşlarım. Allah'ın bizə bəxş etmiş olduğu. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bu da insanın imanın cüzləndirən əməllərdəndir. Ənnə rəculən səələ Rasulullah sallallahu aleyhi ve sellem eyyül müslimine xayrun ya Rasulullah. Ey Allah'ın Resulü, hansı müsəlman daha xeyirlidir? Daha xeyirli olan müsəlman hansıdır? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, dili və əli başqa insanların əminamanlığı içərisində olan şəxs. İnsanlar onun dilindən və əlindən əminamanlıqdadırsa, demək o insan xeyirli insan. Demək o insan xeyirli insan. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, اَتَدْرُونَ مَنْ خَيْرُكُمْ مِنْ شَرِّكُمْ. Siz bilirsiniz mi sizin xeyirliniz hansıdır, şerriniz hansıdır? Sahabeler deyir, bilmir ya Resulü. Kimdir? Deyir, xeyirliniz o şəxsdir ki, ondan ancaq xeyir gözlənilir. Ve insanlar bilir ki, ondan adama ziyan gelmeyecek. Bu adamdan xeyir gəlir ve bu adamdan insana zərər ziyan toxunmayacak. O insan xeyirinizdir. Şerriniz de o adamdır ki, ondan xeyir gözlənilmir. El üzülüb ondan. Ondan xeyir gələndir. Ama insanlar arxayın diyor ki, birden bundan mənə zərər ziyan gələr. Fitnəsi fəsadı deyər. Allah Teala hamımızı xeyirli insanlardan etsin. Uza Allah bizi yaxşı əməllərə, xeyir əməllərə müvəffəq eləsin. Allah Subhanahu ve Teala bizim imanımızı artırsın. Onu bizim qəlbimizdə gücləndirsin, təzələsin. Və uca Allah bizi imanımızı artıran işlər və əməllər ilə daima məşğul etsin. Allah Teala bizi zəiflikdən, acizlikdən, tənbəllikdən, necə deyim sizə, acizlik göstərməkdən qorusun, uzaq eləsin. Allah Teala buyur ki, وَلَا تَهِنُوا وَلَا تَحْزَنُوا وَأَنْتُمُ الْاَعْلَوْنَ اِنْ كُنْتُمْ مُؤْمِنِينَ. Nə kədərlənin, nə də sıxıntıya düşün. Əgər müminsinizsə, ən üstün olan sizsiniz. Kədərlənmə, hüzünlənmə. Sənə Allah bu qapıları açıbsa, namaz, oruc, Quran, iman qapısını açıbsa, bil ki xeyir içərisindəsən. Bil ki Allah Teala səni sevir. Bu müvəqqəti çətinliklərə görə də qəm yemə. Hamısı sənin günahlarını yuyur, təmizləyir ki Allahın qabağına günahsız çıxasın. Paç çıxasın. Ayağına batan tikan, itirdiyi mal, mülk, övlad, hər bir şey. Hamısı sənin günahlarını təmizlənməsini görə. Əsas odur, imanı qoru saxla, onu itirmə. Namazı qoru saxla, onu itirmə. Məccidi qoru saxla, onu itirmə. Quranı qoru saxla, onu itirmə. Elmi qoru saxla, onu itirmə. Allah Teala hamınızdan razı olsun. Uza Allah bizləri eşidib, başa düşüb, faydalanan qullarından etsin. Əssəlamu aleykum və rəhmətullahi və barakatuhu.